Paşayevlərə ərə getmiş David Qurbanov, şeyindən yarımış qəhbənin balası. Hansı ki hal-hazırda Qazağın icra başçısı Rəzəb Babaşovun arvadını yeyilirsən. Götün oğlu göt, sən nə vaxtdan kişi olmuşsan, kəlbəcərlilərin axsaqqalısan. Sən heç öz evinin axsaqqalı ola bilmirsən, götün oğlu göt. Vəsifən var, pulun var deməli kişisən. Nə İlham Əliyev kişidir, nə də sən kişisən. Soxum sizin qeyrətinizə, namusunuza. Təbii ki, kimə görə? Hacı İbrahim Nehrəmliyə görə, o qəhbənin balası, övladları kayf eləyəcək, mən yox. Mən də kayf eləyirəm, gözəl yaşayıram. Bayırda mənfi 5 dərəcədir. Baseyində istirahətimdəyəm, sağlam bədəndə, sağlam ruh prinsipini aparıram. Belə fikirləşirəm ki, mən hələ David Qurbanov, 7 il səni də, İlhamı da, Mehribanı da, Əli Nağıyev də, vilayəti də söyməli olacaq. Çünki siz qəhbənin balalarısınız. Haqqı yox, nə haqqı qoruyursunuz, qəhbənin balaları. Soxum sizin yaşayışınıza. Mən getdim.